Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan xalqını matəmə bürüyən son 71 şəhidimizdən biri 2001-ci il təvəllüdlü Elnur Məhərrəmov Nərbala oğlunun gənc görünüşü ürəklər dağladığı kimi həyat hekayəsi də eşidənləri göz yaşına qərq edir. Big Az dünən Göyçay rayon Şəkər kənd qəbrəstanlığında dəfn olunan 21 yaşlı Elnur barədə Twitlandiya Instagram səhifəsinə istinadən oxuculara məlumat vermək istəyirik. Ailədə 4 uşaq olan Elnur Gül çox kasıb, demək olar ki, acılıq, yoxsulluq içində yaşayırlar. Yaşadıkları yerə ev demək çətindir. Çarpayı, stol, stul yoxdur deyə döşəmənin üzərində yatırlar. Yerdə otururlar. Pəncərənin şüşələri, evin əşyaları ümumiyyətlə yoxdur. Borcları olduğu üçün evin işıq və qazını kəsiblər. Hətta bir neçə ay öncə atanın ayağına mismar batıb. Lakin yarasını göstərmək üçün həkimə getməyə pulu olmayıb. Bunu eşidən əsgər Elnur kimdənsə borc alıb atasına göndərib ki, ayağını müalicə etdirsin. Elnur Azərbaycan Universitetində oxuyurdu. Təhsil haqqını ödəyə bilmədiyi üçün məktəbi yarda qoyub və hərbi xidmətə yollanıb. Allah şəhidimizin ruhunu şad etsin.